Azərbaycanda müəllimlərin əmək haqqı sistemi yenilənəcək. Bunu Təhsil Naziri Emin Əmnurullayevin Azərbaycan Respublikasının 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyası və digər məsələlərlə bağlı keçirdiyi brifingdə bildirilib. Onun sözlərinə görə, sertifikasiya imtihanından keçən müəllimlərin maaşı artırılacaq. 137 min təhsil verənin sertifikasiyası və 68 min nəfərin differensiya əmək haqqı sisteminə cəlb olunması nəzərdə tutulur.